Selam aziz abiturientler. Bugünlerim termoelektron emisyası vakum elektron cihazlarında elektrik cereyanı, yarım keçicilerde elektrik cereyanı, gazlarda elektrik cereyanı mevzularının suallarına bakacak. İkinci ise TGDK tez toplusundan. Termoelektron emisyon hadisesi neye değilir? Serbest elektronların yüksek temperatürde kızdırılmış cisimleri terk etmesi termoelektron emisyası hadisesi adlanır. Arkadaşlar doğru cevabımız Y varyantıdır. Nöbet sual. Hansı grubun iş prensibinde termoelektron emisyası hadisesi istifade olunur? Burada şarjda elektron şah borusu ve vakum diyodudur. Doğru cevabımız 2, 4'tür. Nöbet sual. Vakum diyodunun volt amper karakteristikası hansıdır? Vakum diyodusunun volt amper karakteristikası şarjda Y varyantında doğrudur. Demek B variantı metallardadır ve sağlam. Diğerleri hiçbir mühite uygun değil. 1 saniyede çözelme telinden 13,6 elektron emisyon olunarsa vakum diyodunda doyma cereyan şiddetinin ne kadar olur? Doyma cereyan şiddetimizin düsturu şarjlar Yn bölünsün T'dir. O da beraberdir. 1 tam 10^6 10 üstü menfi 19 vurulsun 10 üstü 16 bölünsün 1. Çünkü vahid zamanda değil, 1 saniyede değil. O da beraberdir. Eriyeceği 1 tam 10^6 10 üstü menfi 3. Bu da 1 tam 10^6 milli amper eriyor. Doğru cevabımız D variantıdır. Nöbet sual. Anot cereyanı 20 milli amper olan vakum diyodunun anoduna her saniyede neçe elektron çakır? Deməli, burada şarjda yine de doyma cereyan şiddetinin düsturu Yn bölünsün T'dir. Bize N'i tapmaq lazımdır. N de beraberdir. I vurulsun T bölünsün Y. O da beraberdir. 20 vurulsun 10 üstü mənfi 3 bölünsün 1 tam 10^6 10 üstü mənfi 19. Bu deyiliği şarjda 1 tam %25 10 üstü mənfi 17. 10 üstü 17 daha doğrusu. Doğru cevabımız Y variantı. Nöbet sual. Vakum diyodunun katodunda her saniyede 4 volt 10 üstü 16 elektron emisyon olunarsa doyma cereyan şiddetini hesaplayın. Yine de her saniyede bir zamanı bir götürecek doyma cereyan şiddetimiz olacak. Yn bölünsün T, T'miz olsa da 1'dir. Bu da 1 tam 10^6 10 üstü menfi 19 vurulsun 4 vurulsun 10 üstü 16. O da beraberdir. Eriyecek 6 tam 10^4 milli amper. Doğru cevabımız D variantıdır. Nöbet sual. Vakum diyodunda doyma cereyan şiddeti 32 milli amper olarsa her saniyede katoda neçe elektron çıkır? Yine de N'imiz beraberdir. İT bölünsün Y düsturundan istifadə edəcək. 32 vurulsun 10 üstü mənfi 3 bölünsün 1 tam 10^6 10 üstü mənfi 19. O da beraberdir. Bu eləyəcək şarjlar 1 tam bir dəqiqə. Deməli 8-ə ixtisar eləsək, daha doğrusu 16-ya ixtisar olunur 2. 2 vurulsun 10 üstü 7. Doğru cavabımız 2 vurulsun 10 üstü 17 sayda elektron keçər. Doğru cavabımız D variantı. Növbəti sual. Doyma cereyan şiddet 480 mikro amper olduqda vakum diyodunun katodunda 1 saniyədə neçə elektron emisiya olunur? Yenə də N bərabərdir İ, T bölünsün Y. O da beraberdir. İ'miz 480 vurulsun 10 üstü mənfi 6'dır. Bölünsün 1 tam 10^6 10 üstü mənfi 19. Bu da ne diyecek? 3 vurulsun 10 üstü 15. Doğru cevabımız B variantıdır. Nöbet sual. Kök altında 2 Y, U bölünsün M ifadesi hansı fizik kimyə təyin olunur? Arkadaşlar burada kök altında 2YU bölünsün M. Mən YU'nu MV kvadratı bölünsün 2'ye beraber götüreceğim. Çünkü YU enerjidir. Enerjimiz ise kinetik enerji olacak. Bölünsün M. M'ler 2'ler ixtisar olunur. Kök altında V kvadratından da V çıxar. Bu olar elektronun sürəti. Doğru cevabımız C variantı. Hansı rəqəmlə vakum diyodunun şərti işarəsi göstərilmişdir? Vakum diyodu şərtləri bax. 3 rəqəmi ilə göstərir. Doğru cavabımız A variantıdır. Közərmə teli, katod və anod. Növbəti sualımız.
Vakum diyodun anodu hansı rəqəmlə işarə olunmuşdur? Şarj da bu közərmə telidir. Közərmə teli olan katoddur. Közərmə teli olan katodsa anoda 1 olacaq bizim anodumuz. Doğru cavabımız D variantıdır. Növbəti sual. Vakum diyodunun katodu hansı rəqəmlə işarə olunmuşdur? Közərmə teli olan katod olduğuna görə şarjda doğru cavabımız olacaq 2. Növbəti sual. Elektron şarj borusunda elektronlar katoddan hansı hadisə nəticəsində çıxır? Termoelektron emissiyası hadisəsi nəticəsində çıxır. Doğru cavabımız D variantıdır. Növbəti sual. Vakum diyodunda elektronlar katoddan hansı hadisə nəticəsində qopur? Yenə də termoelektron emissiyası hadisəsi nəticəsində qopur. Vakum diyodunun anod cərəyanı necə artırmaq olar? Anod cərəyanı şarjlar I bərabərdir, YM bölünsün T-dir. Anod cərəyanını artırmaqdan ötürü sayı artırmaq lazımdır. Sayı artırmaqdan ötürü şarjda katodun temperaturunu artırmaq lazımdır ki, qopan elektronların sayı artsın. Qopan elektronların sayı artarsa, doyma cərəyan şiddətimiz də artar. Katodun temperaturunu artırmaqla artırmaq olar. Doğru cavabımız A variantıdır. Növbəti sual. Elektron şarj borusunda cərəyan şiddəti 0,12 milliamper və cərəyanın gücü 0,48 watt olarsa, elektronların enerjisi nəyə bərabərdir? Deməli, şarjda burada mən düsturu necə yazacağım? Enerjinin düsturunu yazacağım EU. U-nun da yerinə yazacağım P bərabərdir EU düsturundan. U-nun da yerinə yazacağım P bölünsün I. Onda düsturumuz olacaq Y vurulsun P bölünsün I. O da bərabərdir 1,6 10 üssü mənfi 19 vurulsun 48 vurulsun 10 üssü mənfi 2 bölünsün. Cərəyan şiddətimiz də 12 vurulsun 10 üssü mənfi 5'dir. Bərabərdir. Deməli 12 ixtisar eləsək 4, 6,4 ilə bağlı cavabımız 6,4 10 üssü mənfi 16. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. Vakum diyodunda vahid zamanda katoddan emisiya olunan elektronların sayı 3 dəfə artdıqda doyma cərəyanının şiddəti necə dəyişər? Doyma cərəyan şiddəti YM bölünsün T-dir şarjlar. Deməli, elektronların sayı artanda doyma cərəyan şiddətimiz də artacaq. Ona görə də 3 dəfə artıbsa doyma cərəyan şiddətimiz də 3 dəfə artar. Vakum diyodunda vahid zamanda katoddan emisiya olunan elektronların sayı 2 dəfə artdıqda doyma cərəyan şiddəti necə dəyişir? Yenə də doyma cərəyan şiddətimizin düsturu Y M bölünsün T-dir. N ilə düzüm tənasibası olduğuna görə 2 dəfə artdıqda bu da 2 dəfə artar. Növbəti sual. Vakum diyodunda doyma cərəyan şiddəti 16 milliamperdir. 1 saniyədə katoddan qopan elektronların sayını hesablayın. Sayımız İT bölünsün Y-dir. O da bərabərdir 16 vurulsun 10 üssü mənfi 3 vurulsun 1 bölünsün 1,6 10 üssü mənfi 19. O da bərabərdir. Deməli doğru cavabımız olacaq şarjlar 10 üssü 17. C variantı. Növbəti sual. Vakum diyodunda doyma cərəyan şiddəti 64 milliamper olarsa katodda hər saniyə çıxan elektronların sayını tapın. Yenə də sayımız şarjlar İT bölünsün Y'dir. O da bərabərdir. 64 vurulsun 10 üstü mənfi 3 vurulsun 1 bölünsün 1,6 10 üstü mənfi 19. O da bərabərdir. Eləyəcək 4 vurulsun 10 üstü 17. Doğru cavabımız B variantıdır. Növbəti sual. Vakum diyodunun katodunda 1 saniyədə 3 vurulsun 10 üstü 18 sayda elektron çıxır. Doyma cərəyan şiddətini hesablayın. Deməli, doyma cərəyan şiddətimiz bərabərdir YN bölünsün T-dir. O da bərabərdir 1,6 10 üstü mənfi 19 vurulsun 3 vurulsun 10 üstü 18 bölünsün 1. Bərabərdir. Bu isə eləyəcək şarjlar 0,48 amper. Doğru cavabımız C variantıdır. Növbəti sual. Elektron şarj borusu 20 kW gərginlikdə işləyir. Ekrana çatan elektronların kinetik enerjisini hesablayın. Başlanğıc sürətimiz 0 oldu. Ona görə şarjda kinetik enerjinin dəyişməsi elə son kinetik enerjidir. Son kinetik enerjinin MV kvadratı bölünsün 2 yazıram və yaxud da YK yazıram. Çünki məndən sürət istəmir. Bərabərdir o da YU-dur. O da bərabərdir
Y'miz 1,6 10 üstü menfon 9'dur. Gerginliğimiz ise 20 vols'un 10 üstü 3'tür. O da beraberdir. Eleyecek 3,2 10 üstü menfon 5. Doğru cevabımız A variantı. Nöbet sual. Elektron şarj borusu 40 kW gerginlikte işleyir. Ekrana çatan elektronların kinetik enerjisini hesaplayın. Yine de eyni kayda inen kinetik enerjimizin değişmesi son kinetik enerjisi de o da YU'ya beraberdir. O da 1,6 10 üstü menfi 19 vurulsun. 40 vurulsun 10 üstü 3'tür. O da beraberdir. Eleyecek 6,4 10 üstü menfi 15. Doğru cevabımız A variantı. Nöbet sual. Eyler Venn diagramında osillograf ve vakum diyodu için uygun bentleri gösterin. Osillograf vakum diyodu. İş prinsipi termoelektron emisyon hadisesine esaslanan bu her ikisine aittir. Elektromagnetizmi müşahede etmek için osillografa aittir. Değişen cereyan düzenlendirme için istifade olunur. Vakum diyoduna aittir. Doğru cevabımız 2, 1, 3 A variantıdır. Nöbet sual. Vakum diyodunun anodu ile katodu arasındaki mesafe 3,6 cm, gerginliği ise 40 volt olarsa elektrodlar arasında hareket eden elektronun tercihini hesaplayın. Deməli şarjda bizim F'imiz QY'ye beraberdir. Yani burada yükümüz elektron olduğuna göre YY yazacağız. Ve o da bizden ötürü MA'dır. Y'miz ise U bölünsün D'dir. Onda bizim tercihimiz beraberdir. YU bölünsün MD. O da beraberdir. Y bölünsün M'i 1,8 veriblər. 10 üstü 11 vurulsun. U'muz 40'dır. D'miz isə 3,6'dır. Yəni 36 vurulsun. 10 üstü mənfi 3'dür. O da beraberdir. İxtisar olunar. Qalar 2 vurulsun. 10 üstü 14. Doğru cevabımız Y variantıdır. Növbəti sual. Vakum diyodunda anod gerginliği 69% artırdıqda anoda çatan elektronların sürəti necə dəyişir? Az önce yazdığımız düsturdaki kimi şarjda başlanan sürətimiz 0 olanda son kinetik enerjimiz MV kvadratı bölünsün 2 idi və bu bizdən ötürü YU'ya bərabərdir. Onda burada anoda çatan elektronun son sürətinin düsturu 2YU bölünsün M'dir. Yəni anod gerginliği ile necə asılıdır? Kök altı düz asılıdır. Gerginliği 69% artırmaq onu 1,69 dəfə artırmaq deməkdir. 1,69 dəfə artarsa onda sürətimiz 1,3 dəfə artar. Sürətin 1,3 dəfə artması şarjlar onun 30% artmasıdır. Doğru cavabımız B variantıdır. Yəni belə yazacağıq. Son sürət çıxılsın, başlanan sürət bölünsün, başlanan sürət vurulsun 100% düsturundan istifadə edərək 30%-i tapacaq. Növbəti sual. Vakum diyodunda cəryan şiddətinin gərginlikdən asılıq qrafiki verilmişdir. 1 və 2 nöqtələr üçün hansı ifadələr doğrudur? Deməli, şarjda doyma cəryan şiddətinin görüşü sabitdir. Doyma cəryan şiddətimiz eynidir. Doyma cəryan şiddətimiz eynidirsə, vahid zamanda katoddan qopan elektronların sayı eynidir. Çünki o sayı fərqli olan da doyma cəryan şiddətləri fərqli olmalıdır. Məsələn, tutaq ki, belə bir şey olmalıydı. Əgər belə bir şey olarsa, demək ki, vahid zamanda katoddan qopan elektronların sayı fərqlidir ki, doyma cəryan şiddətimiz fərqli olur. Ona görə də baxırıq ki, doyma cəryan şiddətimiz fərqli deyil. Demək ki, vahid zamanda 1 saniyədə, yəni katodda emisiya olunan elektronların sayı eynidir. Bu 3 doğrudur. Sonra buradakı cəryan şiddətlərinə baxası olsaq şarjdır. 2-nin cəryan şiddəti çox olduğuna görə I bərabərdir YM bölünsün T düsturuna əsasən N-lə cəryan şiddəti düz asılıdır. 2-nin cəryan şiddəti böyük olduğuna görə demək ki, sayı böyük olur. N2 böyükdür N1. Sonra anoda çatan elektronların sürəti. Anoda çatan elektronların sürəti isə yenə də 2-də daha çoxdur. Y, N və S düsturuna əsasən. Doğru cavabımız olacaq 2, 3, 5. Növbəti sual. Çıxış işi 1,8 onusu mənfi 18 olan metaldan elektron qopması üçün onun minimal sürəti nəyə bərabər olmalıdır? Yenə də
MV kvadratı bölünsün 2. Yəni bizim gələn elektron kinetik enerjisi ən azı o çıxış işinə bərabər olmalıdır ki, elektronu qoparda bilsin. Onda V-miz bərabərdir kök altında 2A çıxış bölünsün M-miz. O da bərabərdir. Kök altında 2 vurulsun 1 tam onda 8, 10 üstü mənfi 18 bölünsün 9 vurulsun 10 üstü mənfi 31 bərabərdir. Bu 4 eləyəcək. Oradan kök 2 çıxacaq. Yəni dəqiq qiymətlərimizi hesablayaq. Hamısını yazaq şarjlar. Deməli, bu 9-a ixtisar olunsa burada qalacaq 0 tam onda 4 vurulsun. 10 üstü 12. Düz yazdıq mı? Bəli, 10 üstü 12. O da bərabərdir. Deməli, buradan 10 üstü 12'nin bir sıfırını buna verəsi olsaq, düzgün almadıq. Hə, burada 10 üstü 18'dir şarjda, özür istəyirəm. Bu 10 üstü 13 eləyir. Onda kök altında 4 vurulsun 10 üstü 12 eləyir. Bəli, buradan da 2 vurulsun 10 üstü 10 üstü 6, o da 2 mega metr bölünsün saniye. Tərəfdən yazıram, bərabərdir 2 mega metr bölünsün saniye. Doğru cevabımız 2 megametre bölünsün saniyedir. Növbəti sual. Çıxış işi 0 tam %45 10 üstü mənfi 18 joule olan metaldan elektron qopması üçün onun minimal sürəti nəyə bərabər olmalıdır? Yenə də eyni düsturdan istifadə edirəm. 2A çıxış bölünsün M. O da bərabərdir kök altında. 2 vurulsun 0 tam %45 vurulsun 10 üstü mənfi 18 bölünsün 9 vurulsun 10 üstü mənfi 31 bərabərdir. Kök altında bu eləcək 0 tam onda 9 vurulsun 10 üstü mənfi 18 bölünsün 9 vurulsun 10 üstü mənfi 31. Burada da qalacaq kök altında 10 üstü 12. Oradan da kök çıxacaq 10 üstü 6. Deməli, doğru cavabımız olacaq 1 mega metr bölünsün saniyə. Doğru cavabımız 1. Növbəti sual. Sxemdə yarım keçirici diodun şərti işarəsi hansı rəqəmlə göstərilmişdir? Yarım keçirici diodumuz şarjlar 4 rəqəmi ilə işarə olunub. Doğru cavabımız Y variantı. Növbəti sual. Termistorun köməyi ilə hansı fiziki kəmiyyət ölçülür? Deməli, şarjda bu artıq yarım keçiricilə aid suallarımızdır. Termistor temperaturu ölçür. Sonra fotorezistorun köməyi ilə zəif işıq seli qeyd olunur. Doğru cavabımız B variantıdır. P tip yarım keçiricilə əsas yük daşıyıcılar deşiklərdir. Yəni, müsbət deşiklərdir, müsbət yüklü zərəciklərdir. P tip pozitiv deməkdir. Şarjlar pozitivdə müsbətdir. Növbəti sual. Aşqarsız yarım keçirici materiallar hansı tip keçiriciyə malikdir? Aşqarsız yarım keçiricilər təmiz yarım keçiricilər sayılır. Şarjlar təmiz yarım keçiricilərdə həm elektron, həm deşik tipli keçiriciliyə malikdir. N tip yarım keçiricidə əsas üç daşıyıcılar hansıdır? N tip yarım keçirici negatif, mənfi deməkdir, elektronlardır. Temperatur hansı cihazla ölçülür? Şarjlar termistorla ölçüləcək. Temperaturu ölçmək üçün istifadə olunur termistordan. Növbəti sualımız. Zəif işıq selini qeyd etmək üçün istifadə olunur. Fotorezistorumuzdur şarjlar. Hansı qurğunun iş prinsipi PN keçidindən əsaslanır? Şarjlar PN keçidindən əsaslanır yarım keçirici diod. Bir də tranzistor. Doğru cavabımız 3 və 5-dir. Növbəti sual. Zəif elektromaq rəqslərini gücləndirmək üçün istifadə olunan cihaz tranzistordur. PNP keçidində malik cihazdır. 12. Yarım keçirici diyoddan istifadə olunur. Dəyişən cəryanı düzləndirmək üçün. Doğru cavabımız Y variantı. Yarım keçirici tranzistor nə üçün işlədilir?
Zəif elektron mühərriklərini gücləndirmək üçün doğru cavabımız C variantıdır. Zəif elektron mühərriklərini gücləndirmək üçün istifadə olunur tranzistordan A variantıdır doğru cavabımız. Növbəti sual. Aşqarsız yarım keçici materiallarda elektrik yük daşıyıcıları hansı zərrəciklərdir? Aşqarsız yarım keçiricilər təmiz yarım keçiricilərdir. Təmiz yarım keçiricilərdə keçiricilik həm müsbət deşiklərdir, həm də elektronlardır. Doğru cavabımız 1 və 2 B variantıdır. Növbəti sual. Yarım keçirici diodun volt amper xarakteristikası hansıdır? B variantıdır şarjlar. Bu düz keçiddir. Düz keçid. Bura isə tərs keçiddir. Doğru cavabımız B variantıdır. Növbəti sual. Yarım keçiricilərin xüsusi müqavimətinin temperaturdan asılılıq qrafiki hansıdır? Yarım keçiricilər xarici mühitə həssas elementlərdir və müqaviməti temperaturdan tərs mütənasib asılıdır. Doğru cavab D variantıdır. Germaniyum 4-cü qrup kristalına Mendeleyev cədvəlinin hansı qrup elementinin atomlarını aşqar kimi daxil etdikdə P tip yarım keçirici alınır. İndi şahişlə P tip yarım keçirici almaqdan ötürü qrupa özündən kiçik qrupu aşqar kimi daxil eləmək lazımdır. 4-cü qrupdursa avtomatik biz 3-cü qrupu əlavə eləməliyik ki, orada müsbət yüklərin sayı artmış olsun. Yəni bu 4-cü qrup element öz elektronunu ona verəcək və özündə bir dənə müsbət deşiklərin sayı artmış olacaq. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Silisium 4-cü qrup kristalına Mendeleyev cədvəlinin hansı qrup elementini atomları aşağı kimi daxil etdikdə N tip yarım keçirici alına bilər. 4-cü qrupdursa şarjda artıq ona özündən böyük qrup elementi daxil etmək lazımdır ki, orada elektronların sayı artsın. Doğru cavabımız olacaq A variantı 5-ci qrup. Növbəti sual. Silisium 4-cü qrup kristalına Mendeleyev cədvəlinin hansı qrup elementini atomları aşağı kimi daxil etdikdə P tip yarım keçirici alınır. Yenə də 4-cü qrupda avtomatik ona 3-cü qrupu əlavə eləmək lazımdır. Tənbəl variantı da var bu sualların şarjlar. O da nədir? Məsələn, 4-cü qrupdur. Özündən kiçik gördünüz, bir dənə cavab var, 3. Böyüklər hamısı böyükdür. Bütün variantlar hamısı böyükdür və yaxud da ona bərabərdir. Məsələn, 19-cu suala geri qayıdıb diqqət edəsək, 4-cü qrupda N tip yarım keçirici istəyir. Özündən böyük bir dənə variant var. Doğru cavabımız onda olacaq o. Amma o tənbəl variantıdır. Amma biz, məsələn, həll qaydasını bilməliyik ki, qrupa özündən kiçiyini qoşduqda, P tip özündən böyüğünü qoşduqda isə N tip yarım keçirici alınır. Növbəti sual. Sxemdə tranzistorun şərti işarəsi hansı rəqəmlə göstərilmişdir? Tranzistorumuz 3 qütlüdür və 3-dür. Doğru cavabımız B variantıdır. Növbəti sual. Aşqarsız yarım keçiricinin atomlarında cüt elektron rabitələrinin qırılması hansı fiziki hadisə ilə müşayiət olunur? Bu sərbəst elektronların yalnız sərbəst elektronların yaranması ilə müşahidə olunacaq şarjlar. Xarici mühitin təsirindən elektronlar sərbəst hala keçəcək və sərbəst hala keçən kimi elektronların yeri müsbət deşik olaraq boş qalacaq. Nəticədə elektronlar və deşiklərin bir-birini izləməsi ilə nizamlı hərəkət yaranaraq cərəyan keçəcək. Daha doğrusu, sərbəst elektronlar və deşiklərin yaranması olacaq şarjlar. Özür istəyirəm, variantı tam baxmadım. Doğru cavabımız olacaq Y variantı. Növbəti sual. Fotorezistorun iş prinsipi hansı fiziki hadisəyə əsaslanır? Fotorezistorun iş prinsipi işığın təsiri ilə müqavimətin dəyişməsinə. Deməli, yarım keçirici müqavimətin onun üzərinə düşən işıq selindən asılı olaraq dəyişməsi hadisəsinə əsaslanır. D variantıdır. Növbəti sual. Termistorun iş prinsipi hansı hadisəsi əsaslanır? Yarım keçirici müqavimətin temperaturdan asılı olan əsaslanır. B variantıdır. Növbəti sual. Ümumi baza sxemi üzrə yığılmış yarım keçirici tranzistorda emitter dövrəsində cərəyan şiddəti 15 milliamper, kollektor dövrəsində isə 13 milliamperdir. Baza dövrəsində cərəyan şiddətini hesablayın. Deməli, şarjlar emitterdəki cərəyan şiddəti bərabərdir baza ilə kollektordakı cərəyan şiddətinin cəminə. Buradan bazadakı cərəyan şiddəti də bərabər olacaq emitter çıxılsın kollektor. O da 15 çıxılsın 13 eləyəcək 2 milliamper. Doğru cavabımız D variantıdır. Növbəti sual. Hansı lampa yanar? D yarım keçirici diyoddur. Deməli şarjlar. Yarım keçirici diyodun. Bax bu üst bucaq olan hissəsi müsbətə bax kənarda çəkirəm şarjlar. Bu şəkildədir yarım keçirici diyodumuz.
Bir dakika, biraz seni geri çekeceğiz. Bu bizim yarım kesici diyodumuzdur şarjlar. Onun en kəsiyinin görünüşünü de çekirəm. Deməli, şarjda yarım kesici diyodumuz P olan qütbü və bu üç bucaq olan hissəsidir. N olan qütbü isə bu düz xətt olan hissəsidir. Bu şəkildə təsəvvür edin. P müsbətə N mənfiyə qoşularsa düz keçid. Yəni bu üç bucaq olan hissə müsbətə, bu hissə isə mənfiyə qoşularsa düz keçid olur. İndi gəlin baxaq. Bizim bu üç bucaq olan hissəmiz hansına qoşulub? Mənfiyə qoşulub. Demək ki, bu tərs keçid. Tərs keçid olduğuna görə bura cərəyanın gəlməyə qoymayacaq. Yəni oradan keçən cərəyan çox cüzidir. O lampaları işlətməyəcək. Sadəcə burada işləyən olacaq 4 lampası. Yalnız 4 olacaq doğru cavabımız. Hansı lampa yanmaz? Hansı lampa yanmaz deyirsə şarjda yenə də mənfi qütbə qoşulan yarım keçici diyoddur. Yarım keçici diyod olan hissədəki lampa yanmaz. Digərləri isə yanacaq. Cərəyan gələcək. Bunların içindən keçəcək. Bura çox cüz cərəyan keçəcək. Bir lampasını yandırmayacaq. 2 ilə 3 ilə isə cərəyan keçəcək gələcək mənfi qütbə. Doğru cavabımız yanmaz deyirsə yalnız 1 A variantıdır. Növbəti sual. Metal rezistoru və termistoru soyutsaq ampermetrlərin göstərişi necə dəyişir? Soyutsaq deyir şarjlar. Metal rezistoru soyutsaq, rezistor metal olduğuna görə onun müqaviməti azalacaq. Amma termistor yarım keçidlərin azalandığına görə onun müqaviməti artacaq. İndi müqavimət artan yerdə cəriyən şiddəti azalar. Müqavimət azalan yerdə isə cəriyən şiddəti neyə artar? Ona görə də A2 artar, A1 azalar. A1 azalar, A2 artar. Doğru cavabımız C variantındadır. Növbəti sual. Fotorezistor üzərinə düşən işin intensivliyini artırsa ampermetrlərin göstərişləri necə dəyişər? İndi rezistoru dəyişmədi. Rezistoru dəyişmirsə A2 ampermetrimizin göstərişi dəyişməz qalır. Çünki orada müqaviməti dəyişməmiş. Amma intensivliyi artanda fotorezistorun müqaviməti azaldığına görə oradakı cərəyan şiddəti artar. A1 artar, A2 dəyişməz. Doğru cavabımız A variantıdır. Növbəti sual. Fotorezistor üzərinə düşən işığın intensivliyini azaltsaq, ampermetrlərin göstərişləri necə dəyişir? Yenə də A2 ampermetrin göstərişi dəyişməz, konstant qalar. Çünki biz müqaviməti dəyişməmişik. İntensivliyi azaldığında burada müqavimət artır. Müqavimətimiz artan kimi ampermetrin göstərişi azalacaq. Ona görə də A1 azalar, A2 dəyişməz. Doğru cavabımız olur C variantı. Növbəti sual. Termistoru qızdırsaq ampermetrlərin göstərişləri necə dəyişər? Termistoru qızdırsaq şarjda yenə də rezistoru dəyişdirmədi. Rezistoru dəyişdirmədiyinə görə A2 ampermetrimizin göstərişi sabit qalır, dəyişmir. A1 ampermetrimiz isə qızdıranda yarım keçirici olduğuna görə termistor müqavimət azalır. Müqavimət azalınca cərəyan şiddəti artacaq. Ona görə A1 artar, A2 isə dəyişməz. Doğru cavabımız D variantıdır. Növbəti sual. Termistoru soyutsaq, ampermetrlərin göstərişləri necə dəyişir? Yenə də A2 ampermetrin göstərişi dəyişməz, konstantdır. Çünki oradakı müqaviməti dəyişdirməmişik. Amma termistoru soyudanda onun müqaviməti artır. Müqavimət artan kimi oradan keçən cərəyan şiddəti azalmalıdır. Paralel dövrədə gərginlik sabitdir. Ona görə A1 azalar, A2 isə dəyişməz. Doğru cavabımız D variantıdır. Növbəti sual. Eyler-Ven diaqramında uyğun bəndləri müəyyən edin. 1 PN keçidindən ibarətdir. Deməli, 3 yarım keçirici təbəqədən ibarətdir. Bu aiddir tranzistora. Dəyişən cərəyanı düzləndirmək üçün istifadə olunur, aiddir dioda. Elektrik rəqslərini gücləndirmək üçün aiddir tranzistora. Yarım keçirici cihazdır, hər ikisinə aiddir. 1 PN keçidi isə yarım keçirici dioda aiddir. Çünki bunda PNP keçidi var. Yəni 2 dənə keçidi var. Ona görə də doğru cavabımız olacaq 2, 4, 5, 1, 3 A variantı. Növbəti sual. Eyler-Ven diaqramda uyğun bəndləri müəyyən edin. Biri vakum diodudur, biri yarım keçirici diodudur. İş prinsipi PN keçidindən əsaslanır. Yarım keçirici diyoddur. Gərginliyi artan onun müəyyən qiymətində cərəyan şiddəti dəyişmir. Doyma cərəyan şiddətidir.
Dəyişən elektrik cərəyanı düzləndirmək üçün hər ikisinə aiddir. İş prinsipi termoelektrik emisiya sahəsinə aiddir. 4-1-ə aiddir. Bir tərəfli keçiriciliyə malikdir. Yenə də hər ikisinə aiddir şarjlar. Deməli, 2 isə gərginliyi artan onun müəyyən qiymətinə cərəyan işlət dəyişim. Bu, doyma cərəyan işlətinə aiddir. Doyma cərəyan işlət də vakumda idi. 2 isə 1-ə aiddir. Olacaq doğru cavabımız 2, 4, 3, 5, 1-A variantı. Növbəti sual. Euler-Venn diaqramında metallar və yarım keçiricilər üçün uyğun bəndləri müəyyən edin. Metal yarım keçirici. Yükdaşıcılar sərbəst elektronlarda hər ikisində var. Yükdaşıcılar müsbət yükdəşlərdir. Sadəcə yarım keçiricilərdə var. İstilik və maqnit təsirləri müşahidə olunur. 3 yen də hər ikisindədir. Temperatur artıqda müqaviməti artır metala aiddir. Temperatur artıqda müqaviməti azalır, yarım keçiriciyə aiddir. 4, 1, 3, 2, 5. Doğru cavabımız D variantıdır. Növbəti sual. Euler-Venn diaqramında təmiz və N tip yarım keçirici üçün uyğun bəndləri müəyyən edin. Elektronların və deşiklərin konsentrasiyası bərabərdir. Bu, təmiz yarım keçiriciyə aiddir. Elektronların konsentrasiyası deşiklərin konsentrasiyasından çoxdur. N tip yarım keçiriciyə aiddir. Tərkibində aşkar yoxdur, təmizə aiddir. Temperatur artanda müqaviməti azalır, hər ikisidir. Tərkibinə donor aşkar vurulub, 5 aiddir N tipə. 1, 3, 4, 2, 5. Doğru cavabımız A variantıdır. Növbəti sual. Euler-Venn diaqramında təmiz və P tip yarım keçirici üçün uyğun bəndləri müəyyən edin. Elektronların və deşiklərin konsentrasiyası bərabərdir, yenə təmiz yarım keçiricidir. Elektronların konsentrasiyası deşiklərin konsentrasiyası azdır. P tip yarım keçiriciyə aiddir. Tərkibində akseptor aşkarı var. 3 aiddir yarım P tip yarım keçiriciyə. Temperatur azalanda müqaviməti artır. Hər ikisinə aiddir. 4. Tərkibində aşkar yoxdur. 5 isə birinciyə aiddir. 1, 5, 4, 2, 3. Doğru cavab C variantıdır. Növbəti sual. Euler-Venn diaqramında vakum və yarım keçirici diodlar üçün uyğun bəndləri müəyyən edin. Dəyişən cərəyanı düzləndirmək hər ikisinin işidir. Yarım keçirici cihazdır. 2 yarım keçirici dioda aiddir. İş prinsipi termoelektron emissiyası 3 vakum dioduna aiddir. Şərti işarəsi 4. Yarım keçiricinindir. 5 isə diodundur. 3, 5, 1, 4, 2. Doğru cavabımız D variantıdır. Növbəti sual. Euler-Venn diaqramında yarım keçirici diod və tranzistor üçün uyğun bəndləri müəyyən edin. Dəyişən cərəyanı düzləndirmək üçün istifadə olunur dioda aiddir. Elektrik rəqslərini gücləndirmək aiddir tranzistora. Sonra 3 yarım keçirici cihazdır. Hər ikisinə aiddir. Şərti işarəsi 4 aiddir yarım keçirici dioda, 5 isə aiddir tranzistora. Doğru cavabımız 1, 4, 3, 2, 5, Y variantıdır. Növbəti sual. Hansı halda yarım keçiricilə elektronların deşiklərin nizamlı hərəkətinin və cərəyanın istiqamətləri düzgün göstərilmişdir? Cərəyan şiddəti müsbət yüklü zərəsinin hərəkət istiqamətində, mənfi yüklərin isə hərəkətin əks istiqamətində yönəlir. Ona görə biz burada elə bir cərəyan seçməliyik ki, o P ilə eyni istiqamətli, Y ilə əks istiqamətli olsun. O da Y variantındadır. Baxın, P ilə eyni, Y isə onların əksinədir. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Sabit gərginlik mənbəyinə termistor və iki lampa birləşdirilmişdir. Termistoru qızdırdıqda lampaların parlaqlığı necə dəyişir? Yenə də L1-də heç bir dəyişiklik eləmirik. Ona görə L1-in parlaqlığı dəyişməyəcək, çünki ora gələn cərəyan şiddəti dəyişmir. Amma termistoru qızdıqda müqaviməti azaldığına görə bura gələn cərəyan şiddətimiz, I-miz artır. I-miz artırsa lampanın parlaqlığı da nə edəcək? Artacaq. Ona görə L1 dəyişməz, L2 artar. Dəyişməz artar D variantıdır. Növbəti sual. Yarım keçirici diodda elektrik cərəyanı qeyri-əsas yükdaşıyıcılar yaradırsa, qeyri-əsas yükdaşıyıcılar deyilsə şarjlar tərs keçiddir. Tərs keçid olması üçün müsbətə N qüt, mənfiyə isə P qüt qoşulmalıdır. Ona görə 1 N-dir, 2 P-dir. 1 N, 2 P, Y variantındadır. Növbəti sual.
Termistoru 20 ohmluq naqilə ardıcı birləşdirərək elektrik hərəkət qüvvəsi 1 volt olan mənbəyə qoşduqda dövrədəki cərəyan şiddəti 20 mA olmuşdur. Termistoru qaynar suya saldıqda cərəyan şiddəti 40 mA olarsa termistorun müqaviməti necə dəyişir? Mənbəyin daxili müqaviməti nəzərə alınmır. Demək ki, mən cərəyan şiddətinin hansı düsturundan istifadə edəcəm şahidlər? Epsilon bölünsün R termistor üstəgəlsin R rezistor yazacağım. Çünki rezistor ona paralel, ardıcıl qoşulub. Birinci halda cərəyan şiddətimiz 20 volsun 10 üstü mənfi 3'dür. Bölünsün epsilon, epsilonumuz da 1'dir. 1 bölünsün R termistor 1 üstə gəlinsin 20. Gəlin əvvəlcə R termistor 1'i tapaq. Üstə gəlinsin 20 bərabərdir. 1 bölünsün 20 volsun 10 üstü mənfi 3. Bu da eləyəcək 50. Onda bizim R termistor 1'imiz olur 30 ohm. Başlanğıc qiyməti tapdıq. İndi ikinci hala baxıram. 40 vurulsun 10 üstü mənfi 3 bərabərdir. 1 bölünsün R termistor 2 üstə gəlinsin 20. Bunu elə bir ki termistoru qızdırıb, amma 20 ohmluğu yenə də qoşub ona. Buradan onda R termistor 2 üstə gəlinsin 20 bərabər olacaq 25'e. Onda R termistor 2 bərabərdir 5 ohmdur. Baxın şarjlar, əvvəlcə 30 ohm idi, indi oldu 5 ohm. Demək ki, qızdıranda neçə dəfə azaldı? 6 dəfə azaldı. Növbəti sual. Termistor 30 ohmluq naqillə arzı birləşdirərək elektrik hərəkət qüvvəsi 20 volt olan mənbəyə qoşduqda dövrdəki cərəyan şiddəti 0,4 amper. Termistoru qaynar suya saldıqda isə cərəyan şiddəti 0,5 amper olarsa termistor müqaviməti necə dəyişir? Yenə də I bərabərdir epsilon bölünsün R termistor üstə gəlsin R rezistor üstündən istifadə edəcəm. 0,4 bərabərdir 20 bölünsün R termistor 1 üstə gəlsin 30. Buradan R termistor 1 üstə gəlsin 30 bərabərdir. 20'nin 0,4'ə bölsə eləcə 50. Buradan R termistor 1'imiz bərabərdir 20'ye. İndi gəlin ikinci hala baxaq. 0,5 bərabərdir 20 bölünsün. R termistor 2 üstə gəlsin 30. Buradan R termistor 2 üstə gəlsin 30 bərabərdir 20 bölünsün 0,5. O da eləcə 40. Buradan R termistor 2 bərabərdir 10 ohm. İndi baxın, əvvəlcə 20 ohm idi, indi oldu 10 ohm. Deməli, nə elədi? 2 dəfə azaldı. Doğru cavabımız A variantı. Növbəti sual. Yarım keçiricini qızdırdıqda onun müqaviməti 80% azaldı. Yarım keçiricinin dövrəsindən keçən cərəyan şiddəti necə dəyişdi? Müqavimətimizin 80% azalması şarjlar onun 5 dəfə azalması deməkdir. Daha doğrusu 2,5 dəfə azalması. Bir dənə baxaq. Növbəti sualımız şarjlar. Yarım keçiricini qızdırdıqda onun müqaviməti 80% azaldı. Yarım keçiricinin dövrəsindən keçən cərəyan şiddəti necə dəyişdi? Gərginlik sabitdir. 80% azalmaya baxaq şahidlər. 80% azalma 5 dəfə azalma deməkdir. Müqavimət cərəyan şiddətimiz isə U bölünsün R düsturuna əsasən müqavimətlə tərs asılıdır. Deməli, müqavimətimiz 5 dəfə azalırsa, onda cərəyan şiddətimiz nəyəcək? 5 dəfə artacaq. Doğru cavabımız C variantıdır. Növbəti sual. Rezistoru R və termistoru R termistoru qızdırdıqda ampermetrlərin göstərişləri necə dəyişir? Yenə də paralel dövrədir. Rezistoru qızdırdıqda müqaviməti artır. Müqavimət artanda oradakı cərəyan şiddəti azalacaq. Termistoru qızdırdıqda isə müqaviməti azalır. Onda oradan keçən cərəyan şiddəti artacaq. Ona görə də A1 azalar, yəni I1 azalar, I2 isə artar. I1 azalar, I2 artar. D variantındadır. Növbəti sual. Rezistor və termistor soyuduqda ampermetrlərin göstərişləri necə dəyişir? Rezistor soyudanda müqavimət azalır, deməli ampermetrin göstərişi artacaq. Termistor soyudanda isə müqavimət artır, deməli ampermetrin göstərişi azalacaq. Ona görə də A1 artar, I1 artar, I2 azalar. Doğru cavabımız B variantıdır. Növbəti sual. Fotorezistorun üzərinə düşən işığın
intensivliyini artırdıqda ampermetrin və voltmetrin göstərişləri necə dəyişər? Deməli, intensivliyi artıranda şarjlar, fotorezistorun üzərindəki intensivliyi artıranda onun müqaviməti azalır. Müqavimət azalanda cərəyan şiddəti artacaq. Ona görə ampermetrin göstərişi artar. Gərginliyimiz isə U bərabərdir. Epsilon çıxılsın IR'dir. Daxili müqavimət dəyişmir, İ-miz artır, İ-miz artan artıq fərq azalacaq. Ona görə də ampermetrin göstərişi artar, voltmetrin göstərişi isə azalar. Doğru cavab A variantıdır. Növbəti sual. İntensivliyi azaltdıqda. İntensivliyi azaltdıqda buradakı müqavimətimiz artır. Müqavimət artanda ampermetrin göstərişi azalar. Yenə də gərginliyimiz epsilon çıxılsın IR'dir. İndi cərəyan şiddəti azalıb, cərəyan şiddəti azaldığına görə gərginliyimiz artacaq. Azalar artar, A variantında da doğru cavabımız. Növbəti sual. Termistorun temperaturunu artırdıqda ampermetrin və voltmetrin göstərişləri necə dəyişər? Temperaturu artıranda şarjlar, termistorun müqaviməti azalacaq, onda ampermetrin göstərişi artır. U bərabərdir, yenə də epsilon çıxılsının yer düsturuna əsasən, İ-miz artdığı üçün gərginliyimiz azalar. Ona görə ampermetrin göstərişi artar, gərginliyi azalar B variantıdır. Növbəti sual. Termistorun temperaturunu azaltdıqda ampermetrin və voltmetrin göstərişləri necə dəyişir? Termistorun temperaturunu azaldığında müqaviməti artır. Müqavimət artdığına görə ampermetrin göstərişi azalır. Gərginliyimiz yenə də epsilon çıxılsın yerdir. Cərəyan şiddətimizi azaltdığımıza görə gərginliyimiz artar. Ona görə azalar artar. A variantıdır doğru cavabımız. Növbəti sual. Sabit gərginlik mənbəyinə rezistor və termistor qoşulmuşdur. Termistoru qızdırdıqda ampermetrin və voltmetrin göstərişi necə dəyişir? İndi şarjda bu dövrədə gərginliyimiz sabitdir və bizim dövrəmizin yekun müqaviməti rezistordan termistorun müqavimətinin cəmidir. İndi bizə rezistoru dəymir, amma termistoru qızdırır. Termistoru qızdıranda onun müqaviməti azalır. Onda yekun müqavimətimiz azalır. Yekun gərginliyimiz sabit oldu ona görə, onda dövrədəki cərəyan şiddəti neyniyər? Artar. Ona görə də ampermetrimizin göstərişi artar. Yəni, doğru cavablarımız B, D, Y ola bilər. Gəlirik gərginliyə. Rezistordan keçən gərginliyi ölçdüyünə görə voltmetrimiz U bərabərdir IR düsturundan istifadə edəcək. Rezistorun müqavimətini dəyişməmişik. Amma cərəyan şiddətimizi neynəmişik? Artırmışıq. Onda gərginliyimiz, yəni voltmetrimizin göstərişi neynəyər? Artar. Doğru cavabımız hər ikisi artar olan variantdır. Doğru cavabımız B variantıdır. Növbəti sual. Sabit gərginlik mənbəyinə rezistor və termistor qoşulmuşdur. Termistor soyuqda ampermetr və voltmetrin göstərişi necə dəyişir? Yenə də bizim yekun müqavimətimiz rezistor üstə gəlsin termistordur. Termistoru soyuqda onun müqaviməti artır. Onda yekun müqavimətimiz nəyəcək? Artacaq. Yekun müqavimətimiz artır. Onda cəryan şiddətimiz azalacaq. Voltmetri isə IR ölçür. Rezistorun müqaviməti yenə dəyişməmişik. Cəryan şiddətimiz azaldığına görə voltmetrin göstərişi azalır. Ona görə də hər ikisi azalar variantı C variantıdır doğru cavabımız. Növbəti sual. Sabit gərginlik mənbəyinə termistor və iki lampa birləşdirilmişdir. Termistoru soyuduqda lampaların parlaqlığı necə dəyişir? L1-ə gələn cərəyan şiddəti L1 hissədə olan müqavimət dəyişmədiyimizə görə L1-ə gələn cərəyan şiddəti dəyişmir. Yəni İ-miz konstantdır. İ-miz konstantsa L1-in parlaqlığı dəyişməz. Termistoru soyuduqda isə onun müqaviməti artır. Müqavimət artanda bura gələn cərəyan şiddəti nəyəcək? Azalacaq. Cərəyan şiddəti azalsa onda L2 lampasının parlaqlığı azalar. Dəyişməz azalar. Doğru cavabımız C variantıdır. Növbəti sual. Termistor qızdırılarsa voltmetrlərin göstərişləri necə dəyişər? Deməli, termistor qızdırılarsa, termistor qızdırılanda dövrədəki yekun müqavimətə baxacağım ilk öncə. Yekun müqavimətimiz rezistordan termistorun müqavimətlərinin cəmidir. Termistoru qızdıranda müqaviməti azalacaq, onda yekun müqavimət azalır. Onda dövrəyə gələn yekun cərəyan şiddəti nəyinir? Artır. Bizim ümumi gərginliyimiz U1 ilə U2-nin cəmidir. İndi U1 ölçür,
İ vurulsun eri. Rezistörü değiştirmemişim ama i'ni artırmışım. I artarsa U1 gösterişi artar. U1'in gösterişi artırsa U2'nin gösterişi azalmalıdır ki cem değişmesin. Çünkü cemi bize sabit verir. Ona göre de doğru cevabımız U1 artar, U2 ise azalar. Doğru cevap C variantıdır. Nöbet sual. Termistor soydularsa voltmetrelerin gösterişi necə dəyişər? İndi isə yenə də yekun müqavimətimiz rezistordan termistorun müqavimətlərinin cəmidir. Termistor soyulanda müqavimət artır, yekun müqavimət artır. Dövrəyə gələn yekun cərəyan şiddəti azalır. Yenə də U bərabərdir, U1 plus U2 bərabərdir konstantdır. Və burada U1-imizin göstərişi isə I vurulsun R-dir. R-i dəyişdirməmişəm, İ-imiz azalıb, onda U1 azalır. U1 azalırsa U2 artmalıdır ki, cəm dəyişməsin. Ona görə V1 voltmetri azalar, V2 voltmetri artar. Doğru cavabımız A variantıdır. Növbəti sual. Sabit gərginlik mənbəyində termistor və 2 lampa birləşdirilmişdir. Termistor qızdıqda lampaların parlıqlığı necə dəyişir? Yenə də L1-ə gələn cərəyan şiddəti dəyişmir. Çünki orada müqamətdə heç bir dəyişiklik yaranmır. Ona görə onun göstərişi dəyişməz. L1 dəyişməz olacaq. Otomatik A, C, Y variantları getdi. Gəldik bura. Termistoru qızdırdıqda deyil. Termistoru qızdıranda müqaviməti azalır. Müqavimət azalanda oradan keçən cərəyan şiddəti artır. Cərəyan şiddəti artırsa lampanın parlaqlığı artacaq. L2 artar, L1 dəyişməz. Doğru cavabımız olur D variantı. Növbəti sual. Eylervin diagramında metallar və yarım keçiricilər üçün uyğun bəndləri, uyğun ifadələr müəyyən edin. Temperatur artanda müqaviməti azalır, aiddir yarım keçiricilərə. Temperatur artanda müqaviməti artır, aiddir metallara. Elektrik keçiricilində elektronlar iştirak edir. Elektrik keçiricilində deşiklər iştirak edir. Aşkarlı yarım keçiriciyə malikdir. Və elektronlar hər ikisində iştirak edir. 3 ortaya aiddir. Deşiklər isə sadəcə yarım keçiricilərdə iştirak edir. Aşkar keçiriciyə malikdir, o da yarım keçiricilərə aiddir. Doğru cavabımız 2, 3, 1, 4, 5, Y variantıdır. Hansı ifadələr doğrudur? Tranzistor. Elektrik siqnallarını gücləndirir, zəif işıq siqnallarını qeyd edir, xeyir. Günəş enerjisini elektrik enerjisinə çevirir. Xeyr, P-nin keçidinə malikdir. Bəli, temperatur ölçmək üçün istifadə olunur. Xeyr. Doğru cavabımız olacaq 1-4. Zəif elektrik enerjisini gücləndirmək üçün istifadə olunur. Uyğunluğu müəyyən edin. Müqavimət səthinə düşən şüalanmanın intensivliyindən asılıdır. İş prinsipi termoelektron emissiyası hadisəsinə əsaslanır. P-nin keçidinə malikdir. İndi gəlin baxaq şəhərçilər. Düşən şüalanmanın intensivliyindən asılı bu fotorezistora aiddir. Biri uyğun gəlir ki, başqa da variantımız yoxdur. 2. İş prinsipi termoelektron emissiyası hadisəsinə əsaslanır. Vakum diodu, bir də elektron şüa borusu. B ilə Y. Sonra P-nin keçidinə əsaslanan isə yarım keçirici dioddur. A variantıdır. Bir də tranzistordur. D variantı. Doğru cavabımız oldu C, B, Y, A, D. Növbəti sual. Uyğunluğu müəyyən edin. Temperatur ölçmək üçün istifadə olunur. Termistordur. D variantıdır. Sonra dəyişən cərəyanı düzləndirmək üçün istifadə olunur. Vakum diodu ilə yarım keçirici diod A ilə B uyğundur. Elektrik siqnallarının işıq siqnallarını çevirən vakum qurğusudur. Bu elektron şüa borusudur. Y variantıdır. Doğru cavabımız bir də başqa işlə. O doğru cavabımız olacaq. D, A, B, Y. Növbəti sual. Uyğunluğu müəyyən edin. Dövrədəki termistoru qızdırdıqda. Deməli, rezistoru dəyişdirməyib. Rezistoru dəyişdirmədiyinə görə şarjlər. Onda A2 ampermetrin göstərişi dəyişməyəcək. Sabit qalacaq. A ampermetrin göstərişi isə A1 ilə A2-nin cəmi. İndi A1 artsa A artacaq, A1 azalsa A azalacaq. İndi bizə deyir ki, termistoru qızdırdıqda. Termistoru qızdırdıqda onun müqaviməti azalır, demək ki, oradan keçən cərəyan şiddəti artır.
Artıra oyuncağızı A1 ampermetrin gösterişi A variantı. Bir de A ampermetrin gösterişi C variantı. Azalara uygun gelecek termistorun mukavemeti Y variantı. Sonra değişmeze uygun gelecek rezistorun mukavemeti D variantı. Bir de A ampermetrin gösterişi B variantı. Doğru cevabımız A, C, Y, D, B. Növbəti sual. Uyğunluğu müəyyən edin. Dövrədəki termistoru soyutduqda. Yenə də rezistorun müqaviməti dəyişmir. A ampermetrin göstərişi dəyişmir. A ampermetri isə A1-dən asılıdır. İndi termistorun müqavimətini soyudanda müqaviməti artır. Müqavimət artanda A1 ampermetrin göstərişi azalar. Azalara uyğun gəlir A1 ampermetrin göstərişi, bir də A ampermetrin göstərişi. Çünki toplananlardan biri azalanda bu da azalacaq. Sonra artara uyğun gəlir termistorun müqaviməti Y variantı. Dəyişməzə uyğun gəlir rezistorun müqaviməti ilə A ampermetrin göstərişi B ilə D variantı. Doğru cavabımız Y, A, C, B, D. Növbəti sual. Fotorezistorun üzərinə düşən İşığın intensivliyini artırdıqda. Deməli, davam edir şarjda. İndi deyir ki, fotorezistorun üzərinə düşən işığın intensivliyini artırdıqda. Fotorezistorun müqaviməti azalar, A1 ampermetrin göstərişi artar, rezistoru yenə də dəyişdirməyib, A2 ampermetrimizin göstərişi dəyişməyəcək. A ampermetrimizin göstərişi isə A1 ilə A2-nin cəmidir. İndi A1 artırsa A da artır. Artara uyğun gələcək A variantı, bir də C variantı. Azalara uyğun gələcək fotorezistorun müqaviməti Y variantı. Dəyişməzə uyğun gələcək rezistorun müqavimətinin A2 ampermetrinin göstərişi. Növbəti sual. Uyğunluğu müəyyən edin. Fotorezistorun üzərinə düşən işığın intensivliyini azaltdıqda. İndi isə yenə də rezistoru dəyişdirməyib. A ampermetrini dəyişdirməyib. A ampermetrimizin göstərişi isə yenə də A1 ilə A2-nin cəmidir. İndi fotorezistorun üzərinə düşən işığın intensivliyini azaldım. Ona görə onun müqaviməti artacaq. Müqavimət artanda A1 ampermetrin göstərişi azalır. Onda A ampermetrin göstərişi azalır. Artara uyğun gələcək fotorezistorun müqaviməti Y variantı. Azalara uyğun gələcək A1 ilə A ampermetrin göstərişi A ilə C variantı. Dəyişməzə isə rezistorun müqaviməti ilə A2 ampermetrin göstərişi D və B variantı. Növbəti sual. Müxtəlif tipli yarım keçiricilər və onların elektrik keçiriciliyinin ifadələri arasındakı uyğunluğu müəyyən edin. N tip yarım keçirici, P tip yarım keçirici, aşkarsız yarım keçirici. N tip yarım keçirici donor aşkarlıdır, A variantıdır. Elektronlar sayı değişiklerin sayından çoxdur, C variantıdır. P tip yarım keçirici, akseptor aşkarlı yarım keçiricidir. Elektronlar sayı değişiklerin sayından azdır, D variantı uyğundur. Aşkarsız yarım keçirici de isə elektronların sayı değişiklerin sayına bərabərdir, Y variantı uyğundur. Növbəti sual, plazma nəyə deyilir? Qismən və ya tamamilə iyonlaşmış qaza plazma deyilir, D variantıdır. Artıq qazlarda elektrik cərəyanına başladıq şarjlar. 2. Qaz boşalması nəyə deyilir? Qazdan cərəyanın keçmə prosesinə deyilir. 3. Qaz boşalmasının volt amper xarakteristikası verilmişdir. Qeyri-müstəqil boşalmanın baş verdiyi gərginin ən böyük qiymətidir. Deməli, şarjda 200 volta qədər qeyri-müstəqil qaz boşalmasıdır. 200 voltdan sonra isə müstəqil qaz boşalmasıdır. Ona görə 200 volt qeyri-müstəqil qaz boşalmasının maksimum qiymətidir. Doğru cavabımız B variantıdır. Qaz boşalmasının volt amper xarakteristikası verilmişdir. Müstəqil qaz boşalmasının baş verdiyi ən kiçik gərginlik. Yenə də müstəqil qaz boşalması buradadır şarjda. Buradan o tərəfə getdiyinə görə ən kiçik gərginlik 200 voltdur. Doğru cavabımız A variantıdır. Aşağıdakı cisimlərin hansında maddə plazma halındadır? Deməli, İşıqlanan reklam borusunda olacaq şarjlar. Doğru cavabımız Y variantı. Əriyən buzda deyil, közəlmiş spiralda deyil, cərəyan axan metan naqilində deyil, N-tip yarım keçiricidə deyil. Növbəti sual. Qazlarda elektrik yük daşıyıcıları hansı zərərciklərdir? Elektronlardır, müsbət ionlardır,
menfi iyonlardır. Doğru cevabımız 3'ü de var. Sual: hansı təbiət hadisəsi zamanı qaz boşalması baş verir? İldırımın çaxmasıdır şarjlar. Hansı təbiət hadisəsi zamanı qaz boşalması baş verir? Deməli, şimal parıntısının yaranmasıdır şarjlar. Doğru cevabımız C variantıdır. Növbəti sual: elektronun keçdiyi sürətləndirici sahədə potensiallar fərqi ən azı nə qədər olmalıdır ki, elektron kripton atomunu iyonlaşdıra bilsin? Deməli, şarjlar, bizim elektronun kinetik enerjisi qazın iyonlaşma işinə bərabər olmalıdır ki, ən azı onu iyonlaşdıra bilsin. Kiçik olsa iyonlaşdıra bilməyəcək. Onda sürətimiz kök altında 2Vi bölünsün M düsturundan istifadə edəcəyik. Daha doğrusu, bu da YU-muz da ne istəyib bizdən? Hansı potensiallar fərqini istəyir deyə şarjlar. Mən onda burada kinetik enerjini yox. Kinetik enerjini yox. Məndən sürət istəmir. Məndən iş istəyir. Mən onu YU-ya bərabər götürəcəm. Potensiallar fərqi 10 istəyir. O da bərabərdir. Onda I bölünsün Y. O da bərabərdir. Bunlar hamısı olsa da birbirine bərabərdir. 2 tam %20. 4 vurulsun 10 üstü mənfi 18. Bölünsün 1 tam 16. 10 üstü mənfi 19. O da bərabərdir. Bunu bölsək, deməli, düşəcək bizdən ötürü 1,4. Doğru cavabımız olacaq 14 volt B variantı. Növbəti sual: elektrik sahəsinin intensivliyinin hansı minimal qiymətində qaz molekullarının iyonlaşması baş verər? Molekulun iyonlaşma enerjisi 1,6 10 üstü mənfi 10 8 joule'dur. Elektron sərbəst yolu isə L bərabərdə 10 mikrometrdir. Deməli, burada yenə də YU-nu mən iyonlaşma işinə bərabər götürəcəm. U-nun isə yerinə YD yazacağım. YD. Olacaq düsturumuz YD bərabərdir V iyon. Deməli, bizə intensivliyi istəyir. İntensivliyimiz də bərabərdir. İyonlaşma işi bölünsün 7. O da bərabərdir. İyonlaşma işimiz 1,6 10 üstü mənfi 18 joule'dur. Bölünsün. Y'miz 1,6 10 üstü mənfi 19 vurulsun. 10 vurulsun 10 üstü mənfi 6. O da bərabərdir. Bu 1,6'lar gedər şarjlar yuxarıda qalar. Bunlar da getdi, qalacaq 10 üstü 6. Volt bölünsün metr. Doğru cavabımız B variantıdır. Növbəti sual: elektrik sahəsinin intensivliyinin hansı minimal qiymətində qaz atomlarının iyonlaşması baş verər? Yenə də eyni məsələdə şarjlar YYD bərabərdir iyonlaşma işinə. YU bərabərdir iyonlaşma işinə. Yenə də intensivliyi istəyir. İyonlaşma işi bölünsün YD. Bərabərdir. 2 tam 10'da 4, 10 üstü. Bunu 24 yazıram birbaşa. 10 üstü mənfi 20 yazacağım. Dəqiq hesablama olsun şarjlar. Y'mizi də yazacağım. 16 vurulsun 10 üstü mənfi 20 vurulsun. D'miz isə 5 vurulsun 10 üstü mənfi 7'dir. Bərabərdir. Deməli, 10 üstü mənfi 20'lər ixtisar olundu. 16'ını 5'ə vursaq 80 eləyəcək. 8'ə ixtisar eləsək, yuxarıda qalacaq 3 bölünsün. 10 vurulsun 10 üstü mənfi 7. Bu da eləyəcək 3 vurulsun 10 üstü 6. Volt bölünsün metr. Doğru cavabımız D variantıdır. Növbəti sual: qazlarda vahid zamanda yaranan elektron iyon cütlərinin sayı 1,4 dəfə artıqda doyma cərəyan şiddəti necə dəyişir? Qazlarda da doyma cərəyan şiddəti şarjlar YN bölünsün T düsturundan hesablanır. N ilə düz mütənasibasıdır. 1,4 dəfə artar. Doğru cavabımız D variantıdır. Növbəti sual: elektronun keçdiyi sürətləndirici sahədə potensiallar fərqi ən azı nə qədər olmalıdır ki, elektron hidrogen molekulunu iyonlaşdıra bilsin? Deməli, potensiallar fərqini istəyir yenə də. Yenə də cavabımızı bu şəkildə hesablayacaq şarjlar. YU bərabərdir VIO.
Bunda U'muzla beraberdir. İyonlaşma işi bölünsün Y. Bunu yazacağım. 24 vurulsun 10 üstü menfi 19 bölünsün. Bunu da yazacağım. 1 tam 16 10 üstü menfi 19 beraberdir. Böylece 240 bölünsün 16. Bu da 8'e ixtisar eləsək 30 bölünsün 2 eləyəcək 15 volt. Doğru cavabımız D variantıdır. Növbəti sual. Qaz atomunun iyonlaşma enerjisi elektron sərbəst uçuş yolunun uzunluğundan asılı qrafikdə hansıdır? Qazın iyonlaşma işi yalnız qazın növündən asılıdır. Elektronun sürətindən onun qaçış yolunun uzunluğundan asılı deyil. Qaz atomunun iyonlaşma enerjisi elektronun sürətindən necə asılıdır? Ondan da asılı deyil. Yalnız növdən asılıdır. Açar sözlərdən hansı ardıcılıqla istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəzilərini bir neçə dəfə və şəkilcə əlavə etməklə istifadə etmək olar. Gəlin, baxaq şərhlər. Elektrik sahəsində yüklü hissəciklərin nizamlı hərəkətinə elektrik cəryanı deyilir. 5 doğrudur. Metallarda elektrik cəryanı sərbəst elektronlar. Elektronlar 2 uyğundur. Elektrolitlərdə müsbət və mənfi yüklü iyonlar, vakum diodunda yenə sərbəst elektronlardır. Qazlarda elektronlar və müsbət və mənfi yüklü iyonlar 1 uyğundur. Yarım keçiricilərdə isə elektronlar və deşiklər 4 uyğundur. Deməli, doğru cavabımız olur 5, 2, 3, 2. 5, 2, 3, 2, 1, 4. Doğru cavabımız olur C variantı. Növbəti sual. Açar sözlərdən hansı ardıcılıqla istifadə etməklə mətni tamamlamaq olar? Deməli, şahiclər, iyonlaşdırıcının təsiri ilə baş verir qeyri-müstəqil qaz boşalması. İyonlaşdırıcının təsiri kəsildikdən sonra baş verir müstəqil qaz boşalması. Qaz boşalması borusunda katodun temperaturunu artıranda bu termoelektron emissiyasıdır. 2 uyğundur. Böyük elektrik yükünə malik iti uzun metallarda yaranır. Tazılı boşalmadır. 5 uyğundur. Sonra isə aşağı təzyiqlərdə yaranır isə alovsuz boşalmadır. 4 uyğundur. 3, 1, 2, 5, 4. 3, 1, 2, 5, 4 C variantındadır. Növbəti sual. Eyler Venn diagramında elektrolitlər və qazlar üçün uyğun bəndləri yazın. Cəryanın keçməsi elektrodda maddə ayrılması ilə nəticələnir. Maddə ayrılması elektrolitlərə aiddir. Elektrik keçirilən elektronlar iştirak edir. Qazlara aiddir. İki qazlara aiddir. Elektrik keçiricində iyonlar iştirak edir. Hər ikisinə aiddir. Çünki iyon həm onda, həm bunda var. Müstəqil boşalma hadisəsi baş verə bilir. 4 qazlara aiddir. Zərbə ilə iyonlaşma hadisəsi baş verə bilir. 5 də aiddir qazlara. Doğru cavabımız 1, 3, 2, 4, 5 Y variantıdır. Bu qədər şagirdlər. Kanalımıza abunə olmağı unutmayın. Dostlarınızla da paylaşın ki, onlar da bundan istifadə edə bilsin. Təşəkkürlər.